Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Müğənni Şöhrət Məmmədov yeni klipi haqqında Tükürpədə nüansları bölüşüb. Xəbər verir ki, bir müddət əvvəl yeni klip çəkmək qərarına gələn müğənni yaxın tanışı Səhra xanıma həmin klipdə iştirak etməyi təklif edib. Müğənninin yaxını bu təklifi qəbul edib. Klipin ssenarisinə görə Səhra xanım xərçəng xəstəliyindən əziyyət çəkən qadını canlandırmalı idi. Klip çəkilişləri başlandığı gündən Səhra xanım səhhətində qəfil pisləşmə hiss edib. Həkimə müraciət etdikdə isə dəhşətə gəlib. Həkim ona xərçəng xəstəliyinə tutulduğunu deyib. Hadisələr eyni ssenaridə əks olunduğu kimi cərəyan edib.